Bəli. Niyə? Çünki dövlətimiz onun fəxr edir ki, bizim respublikamızın möhkəmlənməyində onun böyük rolu var. İnandığım hallar da olur, olmur da. Misal üçün, hansı hallarda inanırsınız, hansı hallarda xeyir? Açığı, elə çox rastlaşmamışam polislə. Demək olar ki, 50-50 hallarda yaxşı olur. 50% də belə. İnsandan asılıdır. Tək polisə aid deyil, cəmiyyətimizin hamısına aiddir. Ziyalısı da var, biraz az ziyalısı da var. Və var ki, ümumiyyətlə, nəysə, o ifadəni işlətmək istəyirəm. İnanıram. Səbəb? Çünki, yəni, düz hələ, mən başıma iş gəlməyib, belə də, amma inanıram da, yəni. İnanıram. Niyə? Çünki polis olmasa, çox dəhşət şeylər olur ölkədə. Yəni, polis mütləqdir bu ölkədə. Xeyr, niyə belə? İnanmaq dərəcəsi yoxdur ki, ona görə. Səbəb nədir? Səbəb yoxdur, yəni, inanmıram sadəcə. Yəni, hər hansı bir aranızda mübahisə baş verirmi? Çox, həddindən çox dərəcdə. Necə sorularım? Mən də jurnalistim, yəni, mən də vəzif hüquqlarımı bilirəm, mən də bilirəm nəyi necə olmalıdır, qanun necə olmalıdır. Amma Azərbaycanda qanun var, sadəcə qanunu tətbiq edən yoxdur. Yəni, siz deyirsiniz ki, polisə qanunu pozan əmrinizi şəxslərdir. Hamısını deməyək, amma bəziləri var. Müəyyən yerlərdə bəlli. Hansı yerlərdə? Belə deyim, nəsə tutan oğurlandı, qədər oldu. Çünki başıma gəlib, telefonlar varmışdı, onu tapdılar. Bəs hansı yerlərdə güvənmirsiniz? Hansı yerlərdə güvənmirəm? Biraz çətin sualdı, ağlıma heç nə gəlmir sadəcə. Məsələn, hansısa bir mağaza tutan ki, belə deyək, qiymətləri qeyri-qanunlu şəkildə qalxırsa, müəyyən səbəblərdə ona göz yuma bilərlər. Yəni, məsəl çəkdim sadəcə. Yox.